guess we knew this was coming on, cause you're already gone in my head. I've heard mən eşitmişəm ki Bakı çox gözəl şəhərdir. Bura həm də çox istidir. Buranı çox bəyənirəm. It's very cool. I like. My own wish is a top 10 place. Ən böyük arzum ilk onluğa düşməkdir. Birinci olsam lap əla, amma əsas onluqdum. Favoritlərim İsveç, Norveç və Danimarkadır. Bu mənim top 3-lüyümdür. Amma görək nə olacaq? Bilmirəm, bəlkə səhnədə də papaqda oldum. Bəlkə də yox. Gözəl cins və gözəl köynəkli olacaq. Jeans, a lumberjack shirt and I don't know. But I'm standing still, I'm standing still as you leave me now. And I'm just standing still. Wish me luck. Mənə uğurlar arzulayın. Bu qədər. That's all. Zünde dein Feuer. Never thought I'd be the strong pieces of me break so easy.